Ermənistan'a səfəri çərçivəsində ABŞ Nümayəndələr Palatasının spikeri Nancy Pelosi tərəfindən verilmiş və bölgədəki vəziyyəti təhrif edən açıqlaması ciddi təəssüf doğurur. Pelosi tərəfindən Azərbaycana qarşı irəli sürülən əsassız və ədalətsiz ittihamları qəbul edilməzdir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd olunub. ABŞ-ın daxili siyasi gündəliyində olan siyasi intriqalar və lobby maraqlarının Ermənistan üzərindən Cənubi Qafqaz regionuna daşınması qəbul edilməzdir. Ermənistanda söylədikləri erməni təbliğatı arasında verilmiş açıqlama kimi dəyərləndirilməlidir. Bu, Ermənistanla Azərbaycan arasında hal-hazırda münasibətlərin normallaşdırılması istiqamətində atılan səylərə ciddi zərbədir.